Salam, hər vaxtınız xeyir olsun. Bugün ev şəraitində cipsinin hazırlanmasını paylaşacağım. Öncə 5-6 ədəd kartof götürürəm. Daha sonra kartofu nazik-nazik doğrayıram. Kartofun nazikliyinə baxa bilərsiniz. Çox nazik şəkildə doğramışam. Daha sonra kartofu salfetkanın üzərinə sərib kartofun suyunu silirəm. Qazana bolluca duru yağ əlavə edib isindikdən sonra doğranmış kartofları yağın içərisinə əlavə edib qızardıram. Artıq kartof hazırdır. Yağdan alıram. Üzərinə zövqə görə duz əlavə edirəm və 1 çay qaşığı qırmızı biber əlavə edib yaxşıca qarışdırıram. Mükəmməl bir cipsi alındı. Buyurub siz də hazırlaya bilərsiniz. Artıq mağazadan almağa ehtiyac qalmayacaq. Əsasən də uşaqlar çox sevəcək.